Salam değerli dostum. Keçən dərsimizdə birlikdə dilimizdəki səsləri, ahəng qanunu və şəkilçilərin sözlərlə uzlaşmasını öyrəndik. Bu dərsimizdə isə isim haqqında ümumi məlumat əldə edəcəyik. Adlıq və yiyəlik hallarını öyrənəcəyik. İsim əşyanın adını bildirir. Burada əşya ümumi anlayışdır. Yəni hər şey ola bilər. İnsan da ola bilər, heyvan da ola bilər. Bitki də, cansız əşya da. Məsələn, dağ, daş, insan, üsyan, fikir, düşüncə, arslan, oğuz bunların hamısı isimdir. İsimlər əsasən 3 cür təsnif olunur. Birinci, ümumi və xüsusi isimlər. Eyni cinsli əşyalara verilən ümumi adlara ümumi isimlər deyilir. Nümunə üçün daş, dağ, gözəllik, uşaq, insan və s. Cümlədə baxaq. Hər bir uşaq öz ana dilini mükəmməl bilməlidir. Bu cümlədə uşaq ümumi isimdir. Yəni istənilən uşaqdan söhbət gedə bilər. Lakin biz əgər o uşağa adı ilə müraciət etsəydik, bu zaman xüsusi isim olacaqdı. Məsələn, Oğuz Azərbaycan türkçəsini mükəmməl bilməlidir. Burada Oğuz xüsusi isimdir. Bəs xüsusi isim nədir? Varlığı tək olan isimlərə, əşyalara xüsusi isim deyilir. Nümunə üçün Azərbaycan, Solmaz, Kür, Kəpəz, Bozat, Qırat və s. Bunlar böyük hərflə yazılır. Gəlin cümlədə baxaq. Savalan dağı Azərbaycanın Ərdəbil şəhəri yaxınlığında yerləşir. Burada Savalan dağ adıdır. Ərdəbil şəhər adıdır, Azərbaycan isə məmləkətin adıdır. Gördüyünüz kimi bu üçü də addır və xüsusi isimdir. Ümumi və xüsusi isimləri öyrəndiyimizə görə keçək ikinci təsnifata. Konkret və mücərrəd isimlər. Gözlə görülməsi, əllə toxunulması mümkün olan isimlərə konkret isimlər deyilir. Məsələn, ağac, daş, torpaq, insan, kitab və s. Cümlədə baxaq. Daha sağlam həyat üçün hər birimiz ağac əkməliyik. Buradakı ağacı görürük, ona toxuna bilirik və hətta onu əkə də bilirik ki, əkməliyik də. Gözlə görülməsi, əllə toxunulması mümkün olmayan əşyaların adlarına mücərrəd isimlər deyilir. Məsələn, fikir, düşüncə, müəllimlik və s. Nümunədə baxaq. Mənim xəyalım Şuşada, Qarabağda yaşamaqdır. Bu cümlədəki xəyal sözünü biz görə bilmirik. Ona toxuna bilmirik. Lakin o içimizdədir. Buna görə də o mücərrəd isimdir. Digər bir nümunəyə baxaq. Müəllimlik ən uca sənətdir. Biz müəllimi görə bilirik. Onunla danışa, söhbət eləyə bilirik. Lakin müəllimlik ümumi peşənin, sənətin adıdır. O görünmür və mücərrəd isimdir. Konkret və mücərrəd isimləri də öyrəndiyimizə görə üçüncü, son təsnifata keçə bilərik. Tək və cəm isimlər. Tək isimlər qrammatik sayı 1 olan əşyanın adını bildirir. Cəmdə olan isimlər isə eyni əşyanın çoxluğunu bildirir. İsmin cəmliyini bildirmək üçün sözün sonuna lar, lər şəkilçisi əlavə edilir. Ahəng qanuna uyğun olaraq sözün son saytı qalındırsa, lar, incədirsə, lər əlavə ediləcək. Məsələn, ağaclar, yarpaqlar və ya güllər, ləçəklər. Əgər söz ahəng qanuna tabe deyilsə, bu zaman sözün son saytına baxacağıq. Məsələn, kitab sözü. İlk sayt incə olsa da, son sayt qalındır, ağ. Buna görə də kitablar olacaq. Və ya əksinə, nanə sözü. İlk sayt qalın olsa da, son sayt incədir. Buna görə də onun cəm halı nanələr olacaq. Qeyd kimi bildirim ki, toplu isimlər cəmlənmir. Əhali və cəmaat. Bu isimlər onsuz da topluluğu, çoxluğu bildirdiyi üçün
cəmlənməyinə ehtiyac yoxdur. İsimlərin başqa sözlərlə əlaqəyə girərək dəyişməsinə hallanma deyilir və ismin 6 halı var. Biz bugün bunlardan ikisini öyrənəcəyik. Adlıq və yiyəlik hal. Birinci, adlıq hal. Adlıq halın xüsusi heç bir şəkilçisi yoxdur. Elə isimlər olduğu kimi hamısı adlıq haldadır. Məsələn, uşaq, taxta, bağça, kitab və s. bunların hamısı adlıq haldadır. İkinci, yiyəlik hal. Yiyəlik halda işlənən isimlər əsasən aidlik, sahiblik mənasını verir. Məsələn, Eldarın kitabı, ağacın yarpağı, şəhərin görüntüsü və s. Yiyəlik halın şəkilçisi ın üstü 4-dür. Yəni, ın, in, un, ün və ya nın, nin, nun, nün. Yuxarıdakı misallarda ın üstü 4 şəkilçisi artırılmışdır. Lakin söz saitlə bitərsə, nın artırılacaq. Məsələn, babanın, babanın sözü. Yiyəlik halda olan digər nümunələrə baxaq. Kitabın səhifəsi, Füzulinin qəzəli, uşağın həvəsi və s. Bütün bu sözlər müəyyən yiyəlik haldadır. Qeyri-müəyyən yiyəlik halın isə şəkilçisi yoxdur. Lakin adlıq haldan fərqi odur ki, çox zaman müəyyən yiyəlik hala çevrilə bilir. Məsələn, şəhər kənarı. Diqqətlə baxsaq, bu sözü şəhərin kənarı kimi çevirmək mümkündür. Və ya uşaq oyuncağı, Xətai şeiri, Türk şairi, ağsaqqal sözü. Bunların hamısını müəyyən yiyəlik hala çevirmək mümkündür. Məsələn, uşağın oyuncağı, Xətainin şeiri, Türkün şairi, ağsaqqalın sözü və s. Bəzən də bu çevirmə mümkün olmur. Məsələn, iş saatı. Burada işin saatı demək düzgün deyil. Lakin söhbətin işin saatından, işin zamanından getdiyi aydındır. Buna görə iş saatı da qeyri-müəyyən yiyəlik haldadır. Bunun kimi bir neçə nümunəyə də baxaq. Məsələn, dram teatrı, İstiqlaliyyət küçəsi. Bu tip nümunələrdə də qeyri-müəyyən yiyəlik halı müəyyən yiyəlik hala çevirmək mümkün deyil. Dəyərli dostum, bugün isim haqqında ümumi məlumat əldə elədik, adlıq və yiyəlik hallarını öyrəndik. İndi isə son bölməmizə, lüğətə keçirik. Burada mən sizinlə sağollaşıram və yeni sözlərimizi öyrənməkdə sizə uğurlar arzulayıram. Sağ olun. Lüğət. Meyvə, meyvə, alma, alma, armud, armud, heyva, heyva, nar, nar, gilas, gilas, ərik, ərik, şaftalı, şaftalı, qarpız, qarpız, yemiş, yemiş, pomidor, pomidor, xiyar, xiyar, soğan, soğan, içki, içki, su, su, ayran, ayran, meyvə şirəsi, meyvə şirəsi, çay, çay, süt, süt, yemək, yemək, çörək, çörək, lavaş, lavaş,
ət, ət, düyü, düyü, qarabaşaq, qarabaşaq.